Navimax, sevdikləriniz daim yanınızda. Avtomobilin duracağı yerləşdirilməsi hallarından biri də normativ tələbləri pozan avadanlıqların quraşdırılmasıdır. Yol polisi əməkdaşları avtomobildə bu cür avadanlıqları aşkar edən zaman sürücünü sükan arxasından kənarlaşdıraraq avtomobili duracağı yerləşdirirlər. Avtomobil duracağı yerləşdirildikdən sonra normativ tələb pozulmuş avadanlıq necə və harada aradan qaldırılmalıdır? Sürücülər bununla bağlı redaksiyamızın qaynar xəttinə çoxsaylı suallar ünvanlayırlar. Avtosfera sürücülərə qaranlıq qalan həmin məqamlara aydınlıq gətirəcək. Qeyd edək ki, yol polisi əməkdaşı normativ tələbləri pozan avadanlığın quraşdırılması və ya dəyişdirilməsi halını aşkar edən zaman sürücü barəsində dərhal protokol tərtib etməlidir. Bu pozuntunu yerində aradan qaldırmaq mümkün olmadıqda nəqliyyat vasitəsi duracağa yerləşdirilməlidir. Qanunvericilikdə qeyd olunub ki, avtomobil duracağa gətirilmə səbəbi aradan qaldırıldıqdan sonra buraxılır. Məsələn, ASKA sistemdən normativ tələblərin pozulması ilə avadanlıq quraşdırılıbsa, qanunun hərfi mənasına görə həmin pozuntu mühafizə olunan duracaqda aradan qaldırıldıqdan sonra buraxılmalıdır. Qanunun bu hissəsi məntiqsizdir. Çünki sürücü avtomobilə elə bir mürəkkəb dəyişiklik edə bilər ki, onu aradan qaldırmaq üçün xüsusi avadanlıq, xüsusi texnikaya ehtiyac olsun. Bu cür dəyişikliyi duracaqda aradan qaldırmaq mümkün olmadığı üçün qanunun bu hissəsi məntiqsiz hesab olunur. Bunu icra etmək mümkün olmadığı üçün qanun dəyişdirilməlidir. Normativ tələblər pozulmaqla avadanlığın quraşdırılması halları və ya nəqliyyat vasitəsinin yararsız vəziyyətə düşməsi halları baş verən zaman istismarın qadağan edilməsi hallarının mexanizmi olmalıdır. Məsələn, sürücü ələk sistemi və ya işıq cihazları nasaz vəziyyətdə olan avtomobillə yola çıxan zaman onun istismarı qadağan olunmalıdır və bunun da bir mexanizmi olmalıdır. Nərminə Kibər, Avtosferas.